Aziz medeniyet işçileri, bildiğimiz kimi kanunvericilikte de qeyd olunmuşdur ki, mədəni sərvətlərimizin yaradılması, yayılması, mənimsənilməsi və təşviqi, mədəniyyət işinin təşkili, mədəniyyət fəaliyyəti adlanır. Biz bir mədəniyyət işçisi olaraq Azərbaycanın tarixini, dinini, dilini, adət ənənələrini inkişaf etdirib və təbliğ etməliyik. Bu il bizim üstümüzə düşən əsas vəzifə Kürdəmir Regional Mədəniyyət İdarəsi Beyləqan Rayon Mədəniyyət Mərkəzi olaraq Nizami Gəncəvin irsinin öyrənilməsi, təbliği və inkişafıdır. Nizami, bu qapı açar götürməz. İlk nəqş bağlananda görməyib heç kəs. Böyük yaradıcı nə olsa ancaq, hər nə yaratdısa hündür ya alçaq, ən əvvəl şübhəsiz əqli yaratdı. Onu öz nuru ilə o aydınlatdı. Hər nəqşə çəkdisə qadir yaradan, əqlin nəzərindən etmədi nihan. Yalnız ilk nəqşəni gizli nəqş etdi, əqlin gözündən də onu gizlətdi. İlk xilqət nəqşini qurtarıb qəstdən, açdı o pərdəni əqlin gözündən. Sonra nə xəzinə oldusa aşkar, açmaq üçün bəxş etdi əqlə bir açar. Yalnız o ilk hesab qaldı gizlində, onda pərdə vardı əqlin gözündə. Əqlə aşkar oldu başqa hər nə var, nə zaman istəsə ora yol tapar. Əqlə bağlı olan o yoldan amma, danışma əqildən o yolu sorma. Əql ancaq elə bir yerə yol tapar ki, bilsin nə qədər məsafəsi var. Deyib yolu əqildən hədsiz uzaqdır. Əql ora nə sayaq yol tapacaqdır. Əqilli adamdır dünyada o kəs, gözü görməyəni qəbul eləməz.